Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Sumqayıt Şəhidlər Xiyabanında 20 yanvar 1994-cü il tarixində Ağdamın Güllücə kəndində şəhid olmuş Akverdiyev Etibar Yelmaroğlunun anım günü tədbiri keçirilib. Tədbir iştirakçıları torpaqlarımızın bütövlüyü uğrunda canından keçmiş vətən oğullarının xatirəsini bir dəqiqəli sükutla yad ediblər. Sonra şəhidlərimizin ruhuna dualar oxunub. Tədbirdə çıxış edən Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Allahverdi Haqverdiyev qeyd edib ki, 1-ci Qarabağ müharibəsində Qubadlı rayonundan 238 nəfər şəhid olub. Onlardan 11 nəfəri Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Şəhidlərimizdən 8 nəfəri 6 yanvar 1994-cü il tarixində Ağdamın Güllücə kəndində eyni gündə şəhid olub. Ümumilikdə 20 nəfər Qubadlı rayon sakini Ağdamın Güllücə kəndində gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb. Çıxış edən Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının sədri Təhmasib Rüstəmov bildirib ki, vətən müharibəsində qəhrəmancasına döyüşmüş, Azərbaycan bayrağını işğaldan azad edilən torpaqlarımızda dalğalandırmış, ölkəmizin ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş əsgər və zabitlərimizin qəhrəmanlığı, xalqın birliyi və ədalətli mövqeyi dəmir yumruqda birləşərək işğalçıya sarsıdıcı zərbə vurub. Digər çıxış edənlər şəhidimizlə bağlı öz xatirələrini bölüşüblər. Şəhidin atası Yelmar Haqverdiyev çıxış edərək, göstərdikləri diqqət və qayğıya görə Ali Baş Komandan, Prezident İlham Əliyevə, 1-ci Vitse Prezident Mehriban Əliyevaya minnətdarlığını bildirib. Qeyd edək ki, Haqverdiyev Etibar Yılmaroğlu 5 avqust 1975-ci ildə Qubadlı rayonunun Mərdanlı kəndində anadan olub. 1992-ci ildə Yuxarı Mollu kənd tam orta məktəbini bitirib. 1993-cü ilin avqust ayında Milli Ordu sıralarına çağırılıb. 1994-cü ildə Ağdam rayonunun Güllücə kəndi uğrunda gedən döyüşlərdə qəhrəmanlıqla şəhidlik zirvəsini ucalıb. Məzarı Sumqayıt Şəhidlər xiyabanındadır. Subay idi. Allah bütün şəhidlərimizə rəhmət eləsin.